Dünyada qlobal istiləşmənin təsirindən havanın temperaturu yüksəlir. O cümlədən Azərbaycanda. İstiləşməni yaradan nədir? Mübarizə necə olmalıdır? Qlobal istiləşmə yerin səthində gedir. Yerin iki hissəsində enerji var. Bir var yerin daxilində olan enerji, bir də var yerin səthində olan enerji. Qlobal istiləşməni yaradan da yer səthində gedən proseslərdir. Məsələn, tutaq ki, yer səthində meşələr həddən çox azalıb. Əvvəlki səviyyə deyil. Məsələn, Azərbaycan ərazisində təkcə götürək, hələ biraz quru ərazidir, meşə əmələ gəlməsi üçün burada imkanlar xeyli məhduddur. Biz Azərbaycanda meşə əmələ gəlmə şəraitini tədqiq elədik və məlum oldu ki, Azərbaycan ərazisinin 42% meşə ilə örtülməlidir. Amma hal-hazırda isə bizim meşə ilə örtülməmiz nə qədərdir? 11%. Heç yeri gəlmişən 11%-dir. 11% nədir? Meşə fondu torpaqlarıdır. Bu meşə fondu torpağının da hamısı meşə ilə örtülüdür. İndi yay ərzində bu dövrdə biz çöldə ekspedisiyada olduq. Bir sıra ərazilərimizdə meşələr meşə deyil, çolluq vəziyyətindədir. Yəni o ağacın havadan istifadə edəcəyi karbona müvafiq gəlmir. Yəni ağac başqadır, çol başqadır. Dövlət bu səbəbdən ağac əkmə kampaniyaları ilə məsələnin həllində layihələr həyata keçirir. Amma bunu başqa ölkələr də etməlidir. Azərbaycan meşələr salarsa, digər ölkələr bunu etmirsə, onda bu işin faydası az olur. Məsələn, Ermənistan bir vaxtlar işğal altına saxladığı Azərbaycan torpaqlarında meşələri məhv edib. İndi bu məsələnin istiləşmədə təsirinə rəqəmlərlə baxın. Qarabağ bölgəsində də işğal dövründə çox böyük zərbələr vurulmuşdu. Eyni zamanda Qarabağın ekosisteminə meşələrin qırılması, meşələrin yandırılması və bu kimi vandalizm aktları əlbəttə ki, regionun iqlim şəraitinə də öz təsirini göstərirdi. İstifadə etdiyimiz müasir Klimpakt proqramının nəticələri göstərir ki, istiləşmə daha çox özünü qış dövründə göstərir, lakin yayda da istiləşmə tempi çox aktivdir və daha çox istiləşi iqlim respublikanın qərb bölgəsində, yəni sahil, yəni ərazilərdə temperatur 0.4, 0.8 dərəcə artıbsa, son 10 illərdə respublikanın qərb bölgəsində və xüsusən də respublikanın dağlıq və dağətəyi rayonlarında temperaturun artımı 1.2, 1.5 dərəcə təşkil edir. Deməli, Azərbaycanın qərb bölgəsindəki göstərilən rəqəmlər digər ərazilərdə göstərilən rəqəmlərdən kəskin fərqlənir. Azərbaycanın qərb bölgəsində temperaturun yüksək olması işğal zamanı Ermənistanın apardığı dağıtıcı siyasətin nəticəsidir. Nəticələri aradan qaldırmaq üçün Azərbaycan işğaldan azad edilmiş ərazilərdə meşələrin salınması işlərinə də başlayıb. O cümlədən ümumilikdə ölkə ərazisində müxtəlif ağac əkmə kampaniyaları ilə meşə sahələrinin genişləndirilməsi də aparılır.